Salam mənim gözəl anam, yuxuma xoş gəlmisən. Balam biraz naxoşlayıb, yəqin sən də bilmisən. Oyanmaq da istəmirəm, görəcəm ki, ölmüsən. Oyanmaq da istəmirəm, görəcəm ki, ölmüsən. Biləndə ki, yoxsan daha, darmadağın oluram. O günləri yada salıb xəyallara dalıram. Doğum günüm yaxınlaşır. Doğum günüm yaxınlaşır, saatları güdürəm. Sən işlədən telefondan özümə zəng edirəm. Sonra durub yavaş-yavaş otağına gedirəm. Çarpayıya toxunmuram, yanında yer salıram. O günləri fikirləşib xəyallara dalıram. Deyərdin ki, yol keçəndə ehtiyatlı olarsan. Deyərdin ki, yol keçəndə ehtiyatlı olarsan. Fikrim zikrim səndə qalır, nə badə az qalarsan. Gecə evə qaydanda mütləq çörək alarsan. Baxmayaraq anam yoxdur, bu evdə tək qalıram. Gecə evə qaydanda hər gün çörək alıram. Gecə evə qaydanda hər gün çörək alıram.